Salam dostlar, hər vaxtınız xeyir olsun. Hoş gördük hər birinizi Qazanc Yol kanalımızda. Bu gün yenə sizinlə birlikdə treyd edəyəcəyik. Dünənləri balansınız 406 dollar idi. Başaqlara video açanda, daha doğrusu əməliyyat açanda video açmağı unutmuşam. Balans 432 olub. Çox yuxarı getməmişik. Yadımıza düşdü ki, video açmaq lazımdır və ə, video açaraq qeydiyyata başla Bağa görək bu gün nə edə bilərik? Artıq demək olar ki, maratonumuzun yarısını bitirmişik. Bu gün əslində istədiyimiz odur ki, çalışaq görək maratonu tam bitirə bilərikmi, dostlar? Çünki bugünkü gün qrafiklər e, mənə həddindən artıq çox gözəl görünür və əməliyyat atmaq istəyirəm. Burda nə iləmək olar? Burdan aşağıyönə doğru əməliyyat açmaq olar. Sol tərəfdəki piknik nöqtəsini görürsünüz hansı ki, dayanma nöqtəsindən daha doğrusu, həmin hissədən əməliyyat açmaq olar. Bura bir paralel xətt atılsaydı gözəl olardı, amma təəssüf ki, yəqin ki, unutmuşuq bunu. 3 ədəd əməliyyat asdıq 430 dollarımızdan. Aha, çox gözəl. Əməliyyat üçün proqred xəttimizi də altmışıq və burdan əməliyyatımızı açırıq. Aşağıyönə 3 dəqiqə müddətinə. Əgər əməliyyatımız bir az zana yuxarı getmək ehtimalı varsa, həmin nöqtədən yenidən əməliyyatı aşağı nöqtəyə doğru, daha doğrusu aşağıya doğru açmaq imkanımız olar və baxaq görək əməliyyatımız necə necəlenir, dostlar. Dünənki videoya biraz e, az baxış gəlib, bunu nəzərdən qaçırmamışam. Zəhmət olmasa həm kanala abunə olun, həm videonu bəyənin və şərh bildirin. Köhnə mənim yorum yazanlarımdan bir nəfər var idi. Həmin şəxs videonu demək olar ki, qəşəng analiz edirdi, amma hal-hazırda eləmir və sənə deyirəm bu sözü. Çalış videonu tam analizlərə və şərhlərdə bildir. Əlavə olaraq zəhmət olmasa bizə dəstək olmaq üçün videonu paylaşa bilərsiniz və daha böyük kütlələrə çatmamız üçün bizə dəstək ola bilərsiniz. Videonun nə qədər çox izlənməyi bizə bizə o qədər çox motivasiya olur. Və burada dostlar plusla bağlandıq. Hal-hazırda balansımız 460 dollardır və yeni valyuta və yaxud da ki, düzgün nöqtə axtarışındaydı hal-hazırda. Burdan əslində aşağıyönə əməliyyat girmək mümkündür. Çünki e, belə desək ki, ümumi trend aşağıyönlü bir trenddir və burada da kiçik sıxılmalar baş verib və Şamın aşağıyönə sürətli bir hərəkətini öngörmək mümkün olur. Baxaq görək əməliyyatımızı girdik. Hal-hazırda 40 dollarlıq bir əməliyyat girilib burdan aşağıyönə. Baxaq görək əməliyyatımız necə nəticələnəcək dostlar. İzləyirik əməliyyatımızı. Dostlar, bu arada məndən kurs istəyənlər biraz çoxalıbdı, amma mən kurs keçmə ilə bu arada bu bizim planımızdır. Və e, deməli mən yenə yəni kurs hal-hazırda keçmək fikrim yoxdur. Yəni necə deyim sizə, onsuz da e, videolara baxmanız demək olar ki kifayət edir. E, həm sadəcə mənim üstə kanalımda oturub qalmağınızı da istəmirəm. Yəni var bir çox şəxslər var ki, onların da videolarına baxaraq öyrənə bilərsiniz və kifayət qədər videolara baxdıqca və bu haqqda kitablar da var. Onları da oxuduqca məncə daha gözəl nəticələr əldə edə bilərsiniz, dostlarım. Burda nə iləmişik? Burda 8 ədəd əməliyyat görmüşük bayaq cəmiyyatımız minusa getdi və biri geri qayıtdı 430 idi. 80 dollar. Əməliyata girilib burada yuxarı yöndə. Çünki aşağıdakı dayama nöqtələrinə görə bir impuls yaxalamağı düşünmüşük burada. Baxaq görək əməliyatımız necə nəticələnəcək. Məncə burada əslində plus olmalı idi. Çünki bir səfər geri geri dönüş verib, ondan sonra şam. Bəlkə də həmin şamın iminini düşünmüşəm. Çünki Necə? Həm həmin şamın yuxarı yöndə impuls verəcəyini və sonradan yenə də qırılma üçün qırmızı şama dönəcəyini düşündüyüm üçün burada əməliyyata girmişəm. Böyük ehtimalla ki, əslində riskli bir yerdimi? Bəli, riskli yerdi. Çünki burada hal-hazırda e, belə desək ki, yanmış olan ki şam var. Həmin şama imin, sona qədər gözləmək daha məntiqlidir və o şamın istiqamətindən sonra əməliyyata girmək daha düzgün olar. Çünki bu şamın qırmızıya yenidən dönəcəyini düşünə bilərəm və əməliyyatımız plusla nəticələndi. Hal-hazırda 503 dollardadır, dostlar. Baxaq görək burdan nə əməliyyat açırıq. Yenə aşağıyı yöndə təbii ki burdan əməliyyat açılmalıdır. Çünki artıq e, yenə də trendin aşağı yöndə hərəkətini görmək mümkündür və e, bu yöndə də əməliyyat açılmalıdır. Həcən ki cüzi bir yüksəliş ola bilər burdan. E, amma e, bu aşağı yöndə gedəcək bir trend olduğu həm 5 dəqiqəlik şamların düzülüşündə maksimumların minimuma doğru hərəkətində, həm də ki şamların düzülüşündə bu trendin, yəni bu şamın aşağı yöndə çöküntü verib gedəcəyini görə bilirik. Çünki ortada kiçik bu şamdan öncəki yaranan, hansı ki, qırılma üçün yaranan qırmızı şamı görürsüz orada. Və həmin şam e, satıcıların çox kiçik bir rol Daha doğrusu alıcıların üçlük bir rol oynadığını göstərir və qırılma verib aşağı yöndə hərəkət edəcəyini göstərir. Çünki nə qədər satıcı alıcılar yuxarı yönə şamı basmağa çalışsa da, şam kiçik də olsa e, qırmızı, yəni satış səviyyəsində yanıb və həmin nöqtədən sonra artıq satıcılar daha effektiv şəkildə əməliyyatlarını davam etdikləri üçün şam aşağı yöndə hərəkət eləyir, dostlar. Və burdan da əməliyyatımızı plusla aldıq. 549 dollar hal-hazırda balansımız var, dostlar. Məhəq görək bundan sonra nə əməliyyatlar açırıq. E, burada yəqin ki, bir valyuta haqqlaşısı ola bilər və yaxud da ki, bu nöqtədən əslində yenə əməliyyat açılmalıdır. Bağa görək yenə əməliyyat açırıq mə buradan. Dostlar, bu arada videoları bəyənirsinizmi, bəyənmirsinizmi? Videoların şərhlərində bildirin. Çünki bacardığım qədər sizə həm e, etdiyim əməliyyatları, həm də ki, səhflərimi düzlərimi hamısını göstərirəm onsuz da və hətta mən videonu bu videoları sonradan şərh edirəm deyə. Bu arada burada risksiz işlem verildi bizə hədiyyə olaraq artıq level kəsdiyimizə görə və onu da biz dəyərləndiririk burada həmen. Çünki bu nöqtə gözəl bir nöqtədir. Bu yaşıl şamın e, yenidən hansı ki bu yüksələn yaşıl şamın yenidən böyük bir çöküş verəcək, aşağı yöndə hərəkətini davam etdirəcəyini gördüyümüz üçün burada bu risksiz əməliyyatların üçünü də istifadə edirik. 2 ədəd 30 dollar, 1 ədəd 20 dollar vermişdi bizə. Yəni toplamda 80 dollarlıq risksiz əməliyyatımız var. Risksiz əməliyyat nədir dostlar? Hansı ki, burada ekspert statusu, ekspert yox, ümumiyyətlə statuslarda levelləri keçdikcə sizə risksiz əməliyyatlar verir. Bu brokerin ən sevdiyim tərəflərindən biri budur. Hansı ki, həmin risksiz əməliyyata girdiğiniz zaman necə olur? Qazanırsınızsa normal əməliyyat kimi sizə qazancını verir. Əgər pulu itirirsinizsə, yəni əməliyyat əksiyönə gedirsə və düzgün əməliyyat deyilsə, minusa getmisinizsə qoyduğunuz məbləğ nədirsə, həmin o riskli məbləğ, o məbləği geri qaytarır balansınıza. Yəni totalda bu işəm yaşıl yanaraq yuxarı belə getmiş olsaydı, bizim 80 dollarımızı geri qaytaracağıdı. Aşağıdakı girilən məbləğlər, hansı ki 50 dollardır, onları demirəm. Sadəcə üstlər geri qaydayacağıdı. Amma onların adı plusla nəticələndi və bu, bu əməliyyatlarımız da böyük ehtimalla plusla nəticələnəcək və bax görək, bəli, bunlar da plusla nəticələndi. Toplam balans 669 dollar oldu hal-hazırda. Wristsiz əməliyyatlar çox gözəldir, həqiqətən. Çünki bəzi yerlər olur ki, tərəddüdlü qaldığınız yer olur, amma əməliyyata da girmək istəyirsiniz və həmin yerlərdə bu wristsiz əməliyyatı işlətmək olar, dostlar. Biz elə qəşəng yerinə düşdü. Həmin dəqiqə əməliyyat wristsiz əməliyyat hədiyyəsi gələn kimi onlarla da istifadə elədik və qazancımızı götürdük, dostlar. Və ondan sonra yenə əməliyyata girmişik. 7 ədəd, 6-sı 10 dollar, biri 9 dollardı. Toplamda 69 dollarlıq bir əməliyyata girilib burda totalda və aşağıyönə əməliyyata girilib. Hansı ki, yuxarıdan aşağıyönə şamların böyük çöküntü verərək gəldiyini görmüşük və burdan ona görə aşağıyönə əməliyyat atmışıq. İzləyəcəyik əməliyyatımız necə nəticələnəcək. Məncə burdan da bir gözəl ə qırmızı uzun şammla aşağı yöndə hərəkət etməlidir, hansı ki, sırf ən dibdəki dayama nöqtələrinə qədər. Yəni bunu düşünürəm və bunun içində əməliyyata girmişəm burada. Dostum, mənim əslində burada videonu sorudan şərh eləməyim çox gözəldi, çünki mən etdiyim səhvləri və həqiqət ki, girdiyim əməliyyatlardakı düz tərəfləri sorudan yenidən görərək sizlərə çatdıra bilirəm fikrimi. Görürsüzmü, burada şam çox kiçik bir məqamda bağlandı, amma halbuki böyük uzun çöküntülü bir qırmızı şam yanmalı idi orada. Və balansımız toplanda 732 dollar oldu. Və baxaq görək başqa nələr eləyirik dostlar. Başqa nələr eləyirik? Deməli 732 dollar toplam. Və burdan 3 ədəd 10 dollar yuxarıyöndə əməliyyat açıldı. Baxaq görək bu əməliyyatımız ça necə nəticələ, necəcək. 30 dollar. Və bu aşağı tərəfdəki dayanma nöqtələrinə görə açılmış bir əməliyyatdır. Kiçik bir implans tutulmağa çalışıb. Burada yenə 3 dəqiqə müddətində əməliyyat təsiribdi həm də bu əməliyyatın necə nəticələnəcəyini bilmirəm, amma ümidvaram ki, bu əməliyyatda pis nəticələr və gözəl bir nəticə əldə etmiş olarıq. Baxaq izləyək əməliyyatımızı, görək nə qədər düzgün bir əməliyyat aça bilmişik. İzləyək. Və bəli, burdan yuxarı yönlü əməliyyatımızı hal-hazırda gözləyirik, dostlar. Əslində nöqtə gözəl bir nöqtədədir, amma burada yenə dediyim kimi bayaqları mən axır sizə dediyim, həm səflərimi bir sorudan görürəm. Burada bu şamın imin əməliyyatın açıldığı şamı gözləmək lazımdır. Çünki bu şam qırılmaya doğru bizi apara da bilər, və yaxud da ki tam dib nöqtənə gözləməmiş ehtiyə bilərəm burada. Buradan yenidən yuxarı yöndə bir əməliyyat açmaq əslində mümkündür. Çünki şam tam da belə o qədər çöküntülü şəkildə gəlməyəcəyə düşünürəm. Və baxaq görək necə bir əməliyyat alınır burada və nə qədər məbləğ giririk əməliyyat üçün. Deməli, hal-hazırda girilən məbləğ 100 dollar məbləğində. Əməliyyata girdik 702 dollar balansımız var idi və hal-hazırda 602 dollarımız var. 100 dollarımız əməliyyatdadır dostlar. Baxaq görək əməliyyatımız necə nəticələnəcək. Burdan üstəgə müddətlə yuxarıyöndə əməliyyat edilirib. Artıq tam ə, aşağıdakı nöqtəyə ə, şam gəlib dəyildiyi üçün yuxarıyöndə əməliyyat edilirib və amma şam tam belə güclü bir geri çəkilmə verməli olduğu halda olduğu yerdə oynayır. Yəni bu gözəl bir şey deyil. Amma bu şam halbu ki gözəl bir geri çəkilmə verməlidir. Əgər yuxarıyönlü hərəkət varsa Bu gözəl bir geri çəkilmə verməlidir, amma bəzən olur belə. Yəni şam çox kiçikcik hərəkət edir və ondan sonrakı şam birdən partdər yuxarıyə göndə hərəkətin davam etdirir. Amma bizimsə istədiyimiz odur ki, bu şam IMN-ni indidən yuxarı göndərəkdir. Amma hər zaman istədiyimiz olmur təbiiki və amma yenə də plusuna bağlanırıq. Burda baxaq görək nə qədər balansımız oldu. Toplamda 795 dollar və 5 dollar sadəcə qalır bizim istədiyimiz məbləğə çatmağımız üçün baxaq görək burada nə qədəmə keçirik. E, deməli, valyuta axtarışı edirik hal-hazırda. Aha, bura da gözəl nöqtədir. Burdan yuxarı yöndə əməliyyat girməyə olar. Çünki kiçik bir W hərfi yaranmağa çalışır burada. E, sıxılmaların tam dib tərəfindən nə qədə girir yəniyyətə 40 dollar. Nəyə görə girmişik 40 dollar bilmirəm. Sadəcə bizə 5 dollar bəs eliyərdi. Əslində bu düzgün bir Həçdən olmayı burada. Mənim fikimcə, çünki bizə 5 dollar bəs eliyirdi, nəyə görə 40 dollar girmişik, bilmirəm. Yəni nə düşünmüşük? E, sadəcə balansın biraz daha artıq olması ola bilər. O da nə qədər fərq eləyəcəydi, dostum. Yəni hardasa 820-830 civarında bir şey eləyəcəydi. O qədər də dəyişən bir şey olmadı, dostum. Bizə 5 dollar kifayət eliyirdi. Məncə burada bu qədər e, əməliyyatı 40 dollar girmək, yəni düzgün fikir deyilmiş. Amma bu əməliyyat minusa gedirsə, ayə, bunun arxasında 55 dollar mütləq şəkildə daxil olmalıdır ki, 800 dolları tamamlamaq üçün. Baxaq görək, əməliyyat görürsünüzmü necə? Harda dolanır və minus elədi, dostlar. Bəli, minus elədi bizi, amma çox belə e, interessant bir məqamda minus elədi, çünki hal-hazırda şam yuxarı getməli idi. Və baxaq görək burdan nə edirik? Burdan 55 dollar açılmalı idi əslində. Çünki buradan və ya da başqa bir valitada bilmirəm amma yəqin ki burdan açarıq. Burdan yuxarıy höündə mən yenə də əməliyyat açardım çünki şam artıq yuxarıyönə hərəkətini davam elətdirmək istəyir və bu qırmızı şam uzun bir qırmızı şam deyil, geri çəkilmək üçün çalışan bir qırmızı şamdır. Çünki dayanma nöqtəsindədir və kiçik bir W hərfi yaranacaq. Bu şam maksimum olaraq e, kiçik e, belə necə desək, qırılma rolunu oynayan qırmızı və ya da qırılma rolunu oynayan yaşıl şam olaraq yanmalıdı burada. Bahadır görəy, bəli, 55 dollar girdik burdan əməliyyata və bahadır görəy, əməliyyatımız necə nəticələnəcək? Hal-hazırda 1 dəqiqəlik şanların özündə belə kiçik-kiçik 15 saniyəliklərindən də doğrusu özündə belə kiçik-kiçik bir W hərfi yaratmağa çalışır və burdan Yuxarı gündə bir raket kimi yaşıl şam gözləyirik və budur artıq istədiyimiz şam yandı və 805 dollar dostlar. Maratonumuz tamamlandı. Çıxarış videosu ayrıca gələcək. Çox sağ olun bura qədər də dəstək olduğunuz üçün. Növbəti videolarda görüşmək ümidilə. Hər birinizə bolca uğur və qazanclar arzu edirəm. Qazanç yolunda olun, qazanç yolunda olmağa davam eləyin dostlar. Sağ olun.